Rusiyanın Tacikistandakı təlimləri ilə yanaşı bugün ilk dəfə olaraq Düşənbə Əfqanistandakı mövcud vəziyyətlə əlaqədar silahlı qüvvələrin döyüş hazırlığı yoxlanışları keçirilib. Düşənbədə Prezident Administrasiyasının mətbuat xidmətinin bu barədə bir məlumatı var və həmin məlumata görə hərbi birliklərin döyüş hazırlıqlarını yoxlamaq məqsədi ilə silahlı qüvvələrin 100 min, eləcə də ehtiyatlı olan 130 min hərbiçi və əskəri səfərbər edilib. Əfqanistanda vəziyyətin getdikcə gərginləşməsi sərhəd ölkələri narahat edir. Dolayısıyla Tacikistan da öz qabaqlayıcı tədbirlərini, önləmlərini almağa başlayıb və Rusiyaya müraciətdən sonra Tacikistanda Rus hərbi bazasında təlimlər başlayıb və gözlənilməz ordu yoxlanışı keçirilib. Ümumilikdə bu nəyə hesablanıb, bunu aydınlaşdırmağa çalışacağıq. Politoloq Sədrəddin Soltanla birlikdə. Sədrəddin bəy, axşamınız xeyir, salamlayırıq sizi. Hər vaxtınız xeyir. Vaxtınız xeyir olsun. Sədrəddin bəy, qeyd elədik, artıq Əfqanistandan Birləşmiş Ştatlar ordusunun təqribən 95%-i çıxarılıb və Rusiya bunu Birləşmiş Ştatların Talibana uduzmağı hesab edir. Birləşmiş Ştatları məhz Talibana uduzmaqda ittiham eləyir və özü də bildirir ki, biz Lavrovun açıqlamasını izlədik. Həmin ölkədə baş verənlərə reaksiya verməyəcək, hər hansı bir Əfqanistanda hərbi kontingent yerləşdirməyəcək və yaxud da bu ölkə ərazisində terrorçularla mübarizə aparmaq fikrində deyil Rusiya. Bu, açıqlanan rəsmi mövqeydir. Amma Tacikistanın müraciətindən sonra artıq hərbi təlimlərə start verilib. Siz necə şərh edərdiniz bu məsələni? Bu, belə olan halda, hazır ki vəziyyətdə, bu təlimlər nə deməkdir və kimlərə mesajdır, necə başa düşək biz? Məlim, Qurban bayramı günündə baş verən, baş verməyən daha doğrusu atışmalar, ölüm itkimlər. Demək əsas verdi ki, Afqanistanda vuruşan iki tərəf var. Bir Taliban, bir də hökumət qüvvələri. Yəni, tərəflər arasında atəşkəs rejimi mövcuddur və deməli, Afqanistandakı problemlər də bu iki tərəf arasında həll edilməlidir. Və bu iki tərəflərin qonşu dövlətlərə təsiri perspektivdə nətər olar. Mövcud Əşrəf Qəni hakimiyyəti ilə qonşu ölkələr arasında münasibətlər çox normal olub. Taliban isə əvvəllər qonşu ölkələrdə bir sıra pozuluq fəaliyyətində məşğul. Tacikistan, niyə məhz Rusiya Tacikistanda hərbi təlimləri keçirdir? Məlum olduğu kimi Tacikistanda Rusiyanın 201 saylı hərbi hissəsi var. Tacikistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvüdür və bu təşkilatın nizamnaməsinə görə təşkilat üzvlərindən birinə ərazisinə pozulması bütün üzv ölkələrin ərazisinin pozulması kimi dəyərləndir. Ona görə Rusiya önləyici tədbir almaq üçün bəribaşdan Tacikistanla Əfqanistan arasındakı 9-10 kilometrlik məsafədə yerləşən sərhəd uzunluğunu möhkəmləndirməyə çalışır. İkinci bir tərəfdən növbəti təlimlər iyulun 30-undan avqustun ikisinə qədər Özbəkistanda keçiriləcək, Rusiya ilə Özbəkistan hərbçilərinin birgə təlim olacaq. Bu da Hermesdə, yəni Əfqanistanla sərhəddə keçiriləcək. Bu nədir? Bu deməkdir ki, perspektivdə, yəni ehtimal olunur bütün hallarda bu dövlətlər öz təhlükəsinin qarşısına qalırlar. Ehtimal edirlər ki, perspektivdə Taliban bu ölkələrin ərazisində hər hansı əməliyyat keçirilir. Yaxud bu ölkələrin ərazi bütövlüyü pozadır. Ona görə bəribaşdan sərhədi möhkəmləndirilir ki, əgər ehtimal olunan müharibə Talibanın həmin ölkələrə hücumu baş verərsə, həmin ölkələr Rusiya, Tacikistanda yaxud Əfqanistandakı kontingenti ilə birlikdə Əfqanistan ərazisinə daxil olur və döyüşü Tacikistan-Özbəkistan ərazisindən Əfqanistan ərazisində keçirə bilir. Və bununla da döyüş Əfqanistan ərazisində davam edir və bu ölkələrin təhlükəsizliyi eləcə də, məsələn, KTMT-nin sərhəd bütövlüyü təmin olunur, MDB-nin sərhəd bütövlüyü təmin olunur və bu ərazilərdə döyüşlər, bu ölkələrin ərazisində döyüşlər getmir. Məsələn, Tacikistan prezidenti bugünkü çıxışında bəyan edir ki, bizim əsas vəzifəmiz Tacik xalqının Tacikistan ölkəsinin təhlükəsini təmin etmək. Mesaj birbaşa Talibanadır. Mesaj birbaşa Talibanı dəstəkləyən qüvvələridir. Nə var, nə gözlənilə bilər perspektivdə? Əgər Taliban perspektivdə ölkədə mövcud legitim hakimiyyətlə münasibətləri normallaşdırmazsa, Əfqanistanın ərazi bütövlüyü təhlükə qalır, yəni, üzləşə bilər. Yəni,
Tacikistan azından 4 hissəyə bölünə bilər. Ölkənin şimal və şimal-şərq hissəsindəki Özbək adlı əyaləti adlanan ərazi, Bədəxşan əyalətindəki Tacik ərazisi, ölkənin İranla həmsərhəddə yerləşən Bəluc əyaləti və bir də Paştunların yaşadığı digər ərazilər və digər ölkədəki etnik qruplar. Yəni Əfqanistan monoetnik ölkə deyil. Bu ölkəni birləşdirmək üçün yeganə vasitə demokratik seçkilər və millətlərin, yəni ölkədəki etnik qrupların hüquq bərabərliyinin təmin olunmasıdır və onların milli mədəni muxtariyyətinin təmin olunmasıdır. Əks halda Əfqanistanda dinclik tapmayacaq. Necə ki, istər İngilislərin dövründə, istər Sovetlərin, istərsə Amerikalıların dövründə Əfqanistanda münaqişə davam elədi və bugünə qədər də bu münaqişə davam eləyir və silahlı hadisələr onu göstərir ki, məsələnin silah yolu ilə həlli mümkün deyil. Odur ki, növbəti mərhələdə Əfqanistan məsələsi dinc danışıqlar yolu ilə Əfqanlar arası problemin tərəflərin tələbləri, şərtləri təmin olunmaqla həll olunması daha məqsəd uyğun sayılır. Sədrəddin Bey, təşəkkür edirik sizə. Çox sağ olun.